Erməni hərbi birləşmələrinin Tovuz istiqamətində hərbi təxribatı Rusiya və Ermənistan arasındakı soyuq münasibətləri daha da kəskinləşdirdi. Paşinyan bu təxribatda kollektiv təhlükəsizlik müqaviləsi təşkilatını dolayısıyla Rusiyanı münaqişəyə cəlb etməyi planlaşdırırdı. Lakin oyun baş tutmadı və bundan sonra Ermənistanda hakimiyyətin sifarişi ilə anti-Rusiya çağırışları gücləndi. Rusiya isə İrəvana Margarita Simonyanın yeni bir erməninin dili ilə cavab verdi. Rusiya Today telekanalının direktoru Simonyan Ermənistan hakimiyyətinə ən kəskin tənqidi səsləndirdi. Simonyan Facebook səhifəsində yazırdı, özünüzə kənardan baxın. Nə etdiyinizə baxın. Özünüzü necə aparırsınız? Siz necə ermənisiniz? Rusiyadan uzun illər gördüyünüz xeyirxahlığa və müdafiəyə cavab olaraq Krımı tanımadınız. Çünki bu Ermənistanın daxili işidir. Sırf siyasi qisas xatirinə Rusiyanın daimi müttəfiqi olan Robert Köçəryanı həbs etdiniz. Məqsədli nümayişkərənə şəkildə həbs etdiniz birbaşa öz rus dostlarınızın üzünə tüpürərək. Siz ölkədə Rusiya yönümlü hökuməti necə devirəcəyinizi öyrətdiyiniz anti-Rusiya qeyhitləri ilə doldurdunuz. Siz Qafqazdakı anti-Rusiya qüvvələrinin tramplininə çevrilmişsiniz. Siz Rusiyalı erməni iş adamlarını qovdunuz. Siz Rusiya ilə əlaqəli heç bir şey istəmirsiniz. Media və sosial şəbəkələriniz Rusiyaya Putinə, Putini dəstəkləyən hər kəsə, xüsusən də Rusiya ermənilərinə çirkab atırlar. Siz uğursuz və yoxa çıxan erməni xalqını düşmənlərə, yəni Rus ermənilərinə və həqiqi insanlara hakimiyyətinizi dəstəkləyənlərə bölmüşsünüz. Çünki bu Ermənistanın daxili işidir. İndi sərhədinizdə müharibə olanda rejiminizin mövcudluğu təhlükə altına düşəndə xatırladınız ki, Rusiya sizi yenidən xilas etməlidir. Bəyən bu Ermənistanın daxili işi deyilmi? Son illər Rusiyaya qarşı bəslədiyiniz bütün şərlərdən və xirtdəyə çatan hörmətsizliklərdən sonra informasiya cəbhəniz və özünüz hesab edirsiniz ki, kömək gözləməyə haqqınız var. Əslində etdiklərinizin hamısından sonra Rusiyanı sizə tüpürmək və sizi əzmək üçün tam mənəvi haqqı var. Ancaq o bunu etmədi. Mən əminəm, bu dəfə də kömək edəcək. Bu statusdan sonra Ermənistan mediası Simonyanı təhqir və tənqid atəşinə tutdu. Təbii ki, onların bu kampaniyası Rusiyada yaşayan erməni jurnalistin timsalında Moskvaya da ünvanlanmış bir addım idi. Ermənistanın baş naziri Nikol Paşinyan isə Rebiki kanalına müsahibəsində Simonyanın anti-Rusiya qeyhitlərinin fəaliyyəti haqqında dediklərinə cavab verdi. Bildirdi ki, bu qeyhitlər onun hakimiyyətə gəlişinə qədər də mövcud olub. Bütün bu təşkilatlar Robert Koçaryanın dövründə yaradılıb, Serj Sarkisyanın dövründə fəaliyyət göstərib. Əgər onlar Rusiya yönümlü idilərsə, niyə bu təşkilatları bağlamadılar? Nikol deyib, Rusiya mediası isə Paşinyanın yalan danışdığını yazır. Qazeta Rusayti yazır ki, Paşinyanın hakimiyyəti dövründə George Soros'un təsirində olan qeyhitlilərin nümayəndələri hakimiyyətdə postlar tutmağa başladı. Burada faktlar dilə gəlir. Paşinyanın arxasınca küçəyə çıxanlar məhz qərb yönümlülər idi. Bunu aşağıdakı faktları sübut edir. Transparanci İnternasional Təşkilatının seçki proqramlarının keçmiş koordinatoru Armen Qriqoryan Milli Təhlükəsizlik Şurasının rəhbəri vəzifəsinə təyin edilmişdi. Qərb yönümlü İS Partiyasının şinelindən çıxmış David Sanasaryan Dövlət Nəzarət Xidmətinin müdiri oldu. Sanasaryan Rusiya səfirliyinin binasına yumurta atması ilə məşhurdur. Ermənistanın xüsusi istintaq xidmətinin müdiri Sasun Xaçatryanın qardaşı Soros Fondunun Məsləhət Şurasının sədridir. Diaspor İşləri üzrə Baş Komissarı Zarek Sinanyan Avropa Birliyi İŞİN Glendale şəhərinin meri olub. Sputnik Ermənistanın məlumatına görə Sinanyan LGBT hüquqlarının müdafiəçisi kimi məşhurdur. Bundan əlavə, Rusiya telekanallarının yerli yayın şəbəkəsindən sıxışdırılmasını təmin edən qanun layihəsi. İctimai televiziyada rus dilli verilişlərin bağlanması, ekspertlər həmçinin İrəvanda Rusiya biznesi üçün yaradılan problemləri də yada salırlar. Beləliklə, nəticə çıxarmaq çətin deyil. Ermənistanın indiki hökuməti George Soros'un təşkilatları ilə çox ilıq, dost münasibətlərinə malikdir. Hadisələrdən daha tez xəbər tutmaq üçün kanala abunə olun və bildiriş butonunu aktivləşdirin. Videoları bəyənməyi, dostlarınızla paylaşmağı və şərh bildirməyi də unutmayın.